Tamam, Bu günkü mövzumuz Türkiyənin yerli media platforması olan Puhu TV tərəfindən 2018-ci ildə yayıma girmiş şahsiya serialıdır. Netflix-in Türkiyədə xidmətə başlamasından sonra yerli platformaların da bazara daxil olmalarına zəmin yarandı. Bu platformaların ən gözəl nümunələrindən biridir məhz Puhu TV-dir. Puhu TV-nin əsasən Phi serialından sonra daha çox populyarlıq qazandığını da deyə bilərik. Yeri gəlmiş kan platforma ödənişsizdir və istəsəniz Android və Apple məhsulları üçün əplikeyşnları mövcuddur. Yükləyib film və seriallardan ödənişsiz şəkildə yararlana bilərsiniz. Poo TV-nin ikinci orijinal məhsulu Şahsiyət, hər bölümü ortalama 50-70 dəqiqə aralığında olan 12 bölümdən ibarət bir mini serialdır. Bəli, bugünkü mövzumuz Türkiyə hissəli sağlam bir serial haqqında danışacağıq. Bəli, bu Türkiyə hissəli olmasına baxmayaraq, serialın mövzusu nə sevgi, nə də mafiyadır. İtirəcəyi bir şeyin qalmadığını başa düşən yaşlı bir adamın öz bildiyini etməsi, dünya üçün narajınal hesab olmasa da, xüsusilə Hakan Günday tərəfindən gələmə alınan ssenarisi Türkiyə üçün olduqca fərqli və cəlbedicidir. Serialın rejissor kreslosunda Onur Salıq adını görürük. Ümumiyyətlə serial və ya film yaratmaq üçün tək ssenari kifayət etmir. Yaşanan hadisələr, sərf edilən sözlər qədər eşdiyimiz səslər, gözümüzə nüfuz edən işıq, ssenariya zəmin olan dekorasiya və ən əsası da Bütün bunların nə vaxt və hansı şəkildə ekranda əks olunması da özü özlüyündə böyük əhəmiyyət daşıyır. Həmçinin bu tip mövzunu ekranlaşdırmaq Türkiyə kimi ölkədə bütün diqqətləri üzərinə çəkməyə hazır olduğundan böyük cəsarət tələb edən iş idi, ancaq onu sayلاق tərəddüd etmədən bunun öhdəsindən gətirdi və deyə bilərsiniz ki, çox uğurla şəkildə bu işin öhdəsindən gəldi. Bu daha öncə adını aktyor kimi tanıtmış Onurun ikinci rejissorluq işidir. Bundan öncəki ilk kişidə yenə Hakan Günday ilə birlikdə əsər gətirdiyi daha serial olmuşdu. Elə məhz bu serialla da səs gətirməyə bacarmışdır onu söyləyək. Türkiyədə Mausum, Fe, Ezel kimi seriallarla müəyyən səviyyəyə çatan serial musiqiləri mənim fikrimcə Şahsiyet serialından daha top səviyyəyə gəlib çatır. Və serialın introsunu izləyərkən belə keyfətli işin ortaya gəldiyini biz söyləyə bilərik. Gələk aktyor işinə Aktor heyətinə gəldikdə isə obrazı gəray empatiq qurmaqda çətinlik çəkdiyimiz Şebnin Bozoklu, Dililik Ertuğruldan tanıdığımız Frak Topkorur, Stokun keçmiş aparçısı İbrahim Selim, təcrübəli və obrazının necib Memili, işin öhdəsini uğurla qala bilməyən Cansu Dere və gözlənildik müxtəlif performansı ilə Haluk Bilginer. Tək bədəndə həm təqaidə çıxmış məmuru, həm qərarlı qatili, həm də xəstəliy üzbatla bu iki obraz arasına get-gəllərlə yaranmış arafdakı acahı bir-bir möhtəşəm canlandıraraq elə məhz bu çıxışı ilə ən yaxşı kişi aktyor nominasiyasında beynəlxalq Emmy mükafatına layiq görülmüşdür. Halid Bildinar ümumiyyətlə möhtəşəm aktyordur İbrahim, inşallah gələcəkdə ola bilər ki, onun haqqında da bir video hazırlaya bilərik. Performansına görə mənə elə düşən Türkiyənin ən yaxşı aktyordur mənə bəli, görə. Bəli, Türkiyənin ən yaxşı aktyor hal-hazırda Şənəşən və o, mənə görə 2, yəni ki, hal-hazırda sağ qalanlardan. Bəli, sağ qalanlardan. İndi isə gələn serialın mövzusuna, baxmayanlar üçün qısa olaraq bu barədə məlumat verək. Ağah təqaddə çıxmış bir məmurdur. Və oğlunda sakit və sıradan ömür sürən Ağahın həyatı ona azamər diaqnozu qoyulmağı ilə alt üst olur. Zamolla bütün xatirələrinin yox olma ağrısı ilə qarşı-qarşıya duran Agatha bir müddət sonra bu vəziyyətin bir fürsət olduğunu başa düşür və illərdir həyata keçirilmək istədiyi intiqam prosesinin tam vaxtı olduğunu düşünür. Çünki artıq işləyəcəyi cinayətləri xəstəliyi səbəbi ilə undazaq, dolayısıyla vicdan əzabını da çəkməyəcək. Mövzu daha çox Dexter-lə Breaking Bad-in hibrid versiyasına bənziyir. İndi isə gəlin baxaq niyə məhz bu seriala baxmalıyıq. Niyə məs bu serial, bu kimi seriallar Türkiyədə çox olmalıdır? Nəki Türkiyədə elə həmçinin bizim vətənimizdə, Azərbaycanda da bu kimi seriallar çəkilməlidir. İstəyirik ki, biraz da bu vayda danışaq. Həmçinin bundan sonra danışacağlarımız tərkibində spoiler daşıya bilər. Ona görə əgər, yəni bu sizi narahat edirsə, seriala baxdıqdan sonra bu hissəyə baxa bilərsiniz. Serial təməl mövzusu real həyatda da yaşanan Mardinli 13 yaşlı qızın başına gəlmiş hadisələrə göndəlmədir. Həmin qız içində yüksək vəsfillərin və idarəsizlərin də olduğu 28 nəfərin cinsi istismar və təcavüzünə məruz qalmışdır. Adı gizli tutulan və artıq hüquq tələbəsi olan qızın başına gələnlər 2002-ci ildə Türkiyədə gündəyə gəlmişdi. Və real həyatda yaşanılan bu hadisə serialda həm bu xəyali obrazın özünü intihar ilə nəticələnir. Serialda erkən nikah və uşaq yaşda evlənənlərin intiharı da gündəmə gəlir həmin Bir sənədə Nevra keçmiş müəllimini ziyarət edir. Görürük ki, müəllim 50 yaşında olarkən 15 yaşında bir qızla evlənib. Hətta orada qadından günlüyü niyə müəllimə vermədiyini soruşan Nevraya qadın özünü həyat yoldaşı deyə uşaq qalan adamam verəcətdim günlüyü deyə səbəbini açıqlayır. Və beləliklə serialda erkən nikah problemi də toxunulmuş olur. Ələ yeri gəlmiş yəni qoyum bu yaxınlarda bizdə də 60 yaşlı kişinin 15 yaşlı qıza təzə üzünə görə ə, məhkəmədə 1 il ə e, cinayətə şübhə verildilər. Cərimə cümlətanıb 1 il. Serialı qaydaq serialda sadəcə Mardinli qız və erkən nigah problemi deyil, həmçinin qəsəbə cəmatının toplu şəkildə Tayarın evini yandırdığı səhnədə Sivas hadisələrinə də toxunulur. Bütün qəsəbənin əslində ədalət axtaran eyni adamın evinin qarşısında toplandığı səhnədə evi Sivasdakı Madmak oteli ilə uyğunlaşdıran gündayın hekayənin alt mətnində ustaca bir metafordan istifadə etmiş olduğunu görürük. Kəsəbdən lutlu nədən oğlanların başlarını maşının qapı şüşəsinə sıxışdıraraq arxası ilə sürməyə səhnəsi də əslində çox incə düşünülmüş səhnədir. 1982-ci il istehsalı İffət filmində başı sevgilisi tərəfindən maşının qapısına sıxışdırılaraq təcavüz edilən bir gənc qızı canlandıran Müjdə Ar 36 il sonra şahsiyət serialı ilə intiqamını almış oldu. Süveyda özünə orospu deyən oğlana öz təhqirlətli partidə atasının silahı ilə vurur və sonradan polislər tərəfindən tutulan gənc qız bu vaxta kimi bir kəlmə danışmadığı halda birdən-birə danışaraq bütün içindəkiləri boşaldır. Bu səhnə ilə gənc qızın timsalında cinsisə oraşlığa qarşı danışmayan qadınların gün gəldiyində dairə axtarışında olduqları gündəmə gətirilir. Firuzun Acahbəy ilə dialoquda çox vurucu idi. Firuzun Əcəb bey, sən elə bilirsən ki, tək sən xəstəsən. Bu ölkədə hər kəs xəstədir və bu ölkədə hər şey tez unudulur deməsi də ölkə gündəmindəki vəziyyətin, baş verən hadisələrin nə qədər tez unudulduğu ilə bağlı bir göndərmədir. Və bu barədə biz bir-birimizə necə də bənzəyirik. Elə. Sən Sən zənn edirəmüsən ki, bir tək ağzəmir olan sensin? Hər kəs asta. Hepsı asta. Yarın bugün bir milli maç olur. Herkes her şeyi unutur. O millet neleri unuttu? Seni unutmayacak. Əvvəllər jurnalistliyə könül qoyan və düzgün ikləmədiyini düşünərək işdən ayrılan Reyhan hadisəsinin 4 başda edilməyində yüksək rütbəli məmurların rolu olduğunu öyrənən atəş ona edilən su quyəsi ilə sevgilisinin gözlərinin önündə maşında partladılar. Bununla da uğur mumcu hadisələrinə göndərmə edilir. Hətta bir səhnədə üstü açılmamış cinayətlər barədə danışılanda arxa planda uğur mumcu və sabahattin ayının çəkilləri də diqqətdən qaçmır. Nəticə etibarilə bir çox göndərmə və metafora sahib, alt mətni zəngin, obrazları ustalıqla yaradılmış, aktyorları, yaradıcı heyət və rejisoru bacarıqlı Sənar çox güclü bir mini serialı 12 bölümlə dadı damağımızda qalacaq şəkildə bitirdik. Yaxşı insan qavramını bir çox qollardan izah etməyə çalışan şəxsiyyət kimi uğurlu mini serialları tək Türkiyədə deyil, öz ölkəmizdə görmək ümididirəm. Nəzər deyirlər, həyatını ədalətə təsir etmək şəxsi bir məsələ deyil, şəxsiyyət məsələsidir. Sağ olun. Kiməsə söyləmək yox, tamam mı? Bakmayı razı söz verdin, unutma. Tamam, unutmam.